Hər vaxtınız xeyir. Gül həvəskarları üçün gül video çəkirəm. Şəmkili Zeynəb kanalından bütün mənə abunə olanlara, olmayanlara hamısına böyük təşəkkürümü bildirirəm. Rəylərinizi mütləq yazın. Məndə bu güllərdən yox idi. Bilirsiniz ki, mənim videolarımın güllərimin çoxsunu görübsüz. Bu gülü mən baxın gətirib binanın yuxarısından atmışlar aşağıya. Mən də bir gündə qonşum var. Onun ilə gündə bir saat gəzməyə gedirik. Mən gördüm bunları götürdüm. Gətirdim və şey bunları kəstim uzun uzun idi. Bax belə bir qava da əkmişəm. Bu ikinci bir qavımdır. Dabları çəkməmişəm. İndi yəqin ki bitəcək. Ancaq belə suya da qoymuşam. Bu da yapaq gözəli deyirlər deyəsən. Dəqiq mən bilmirəm. Bunlar məndə qabaqlar olub, sonralar yox. Məndə bəzi güllər, laf qəşəng güllər var, dəyərli güllər. Onlar məndə olublar, ancaq ki, neysə, sonradan ləğv olunur. Bax belə, bunu əkdim. Bu da ki, suyun içərisindədir. İndi də ki, bu güldən, bu dirayın güldür. Məndə bundan yox idi, ulduz formalı, ulduz yapaqlı. Baxın, çiçəyi də elə bil ki, ulduz çiçəklidir. Mən bunu almışam günəşli yarmarkasında. Gül satan yer var. Oradan aldım. Düzün gəlsənsə, deyəsən, biraz baha verdilər. 3 manata verdilər bunu. Bir də ki, bu da begoniyadır. Buna toxunmayacağım hələ. Elə bu bitilidir, sulanmışdır. Bax, belə. Ola bilsin, dibini aralayıb biraz yumurta qabığıza da atarım. Ancaq ki, buna toxunmayacağım. Bunun qabı yox idi. Elə dedim, ancaq ki, qabı olmadığına görə bunu da elə 3 manata verdilər. Dedim, mən bunu salafandan, klokundan çıxardım. Qabı əkəcəm. Bax, qabı da beləncə hazırlamışam. İndi o suyunu doldurmuşdum. Sonra yadıma düşdü ki, çəkim, göstərdim sizə. Bu beləncə xırda şey açan bir begoniyadır. Mən indi bunu ayırım. Sonra göstərdim. Mən bunu qabdan çıxartdım. Qabdan yox, klokdan. Qara salafan kloku qab kimi eləyib onu əkmişdilər. Baxın belə, çox uzun kötüklüdür, baxın. Bir də ki, bunun yanından özündədir, bax, belə. Deyəsən, bu kərözdür, biz buna kəröz deyirik. Kərözə oxşuyur, bitmiş halda, kötüklü halda. Bunu da bir balaca qaba əkərəm, baxın, yəqin ki, bitər. Bax, belə, bunu da qoyun bura. Bunda da şey, çox uzun bir kötüyü var. Bir də ki, bu mən bunu torpaqdan, qabdan ayıranda tam belə balaca bir dənə kötüklü də ayrıldı. Bu da bir qorniyadır. Bunu da bir balaca qabı əkərəm böyütmək üçün. Böyüdəndən sonra böyük qabı əkmək olar. İndi bilmirəm bunu ayıra biləcəyim, ayıra bilməyəcəyim. Yoxsa elə bir dənə olacaq. Dəqiqləşdirə bilmirəm. İndi görüm. Ancaq buradan çoxlu budaqlı yoxşuyurlar. Ancaq kötük bir dənədir. Baxın. Dəymək istəmirəm, birdən quruda bilərəm. Ona görə də bu qabın içərisini rahatlığı altından bir az hər şeydən qatıb. Yumurta qabıq olsun. Mən o dəfədə göstərmişdim. Və beləncik qabıqları da tökdüm. Qoz qabıqıdır. Ondan sonra fıstıq qabığıdır. Bunların hamısı həmi yüngül olur, həmi də ki, elə bir qaldıqca bu qarışır, torpağa qarışır, əriyir. Bir də ki, bu yumurtanın qabıqlarını da əvvəlcə bu altından tökəcəm. Ondan sonra da ki, üzərindən də torpaq əlavə edəcəm. Baxın belə, ovuşdurdum. İstəyirdim də kofi molkadan nədənsə əzəm. Kofi molkadan keçirdə bilmirəm. Ona görə ki, kofi molkan mənimki balacadır. Deyirəm, xarab olmasın ona görə. İndi onu bu torpaqla altından tökdüm. Özümdə olan qarışıq torpağımdır bu da, baxın. İçərisində hər şey var. Özüm hazırlayıram, qarışdırıram. Və belə, bunu da beləncək qoyacam bura. Bütün yanını öz yumuşaq və
Ben bunu sulamıştım, ona göre de bu bakırsız, bu da qara torpaqdır, hara torpağıdır bilmirəm, ancaq ki bak qara torpaqdır, çox da qəşəng görsənir. Şimdi ben bunun yanlarını baxım necə doldurum, rahatlayayım, sizə yeniden görsəlim. Bak belə, yanlarını da quru torpaqla doldururam, öz torpağını kötüyündən ayırmadım, ona görə ki o onu ucu kötü yatırdı. Yani dibinə tökdüyüm quru qabıqlar da biraz yatdıqca bunlar özləri də aşağı düşəcək. Özdə bu gül bir tərəfli böyüyürlər. Bu məndə olubdu. Bax belə bu bəri gələrək uzanır. Bax buradan istəyəndə kəsib budaq-budaq eləmək olur. Ancaq ki indi mən bunu rahatlayım. Biraz görək necə olacaqlar. Ondan sonra inşallah çoxaltmağa meyllənərəm. Çoxaldaram bunu da. Çoxaltmaq deyəndə də qoymağa yerim yoxdur. Heç olmasa bir iki dənə eləmək olar. Pəncərə qabağına qoymaq olar. Çox gözəl olurlar bunlar. Bunu indi birazdan sonra bu yarpaqları da böyüyürlər. Çox qəşəng yarpaqları olur. Baxın, başı çiçəkli idi. Mən bu çiçəklərini görüm, bəlkə dəyişdirdiyimə görə, ya nəyəsə görə biraz yüngülləşdirəcəm. Baxın, burada artıq qabıq kimi, budaq kimi qalıbdı. Bunları zadı təmizləyərəm inşallah. Bu da maraqlı bir videolar, sizin üçün videolarıma baxarsınız. Gül həvəskarları üçün lap yaxşı. İndi bunları da balaca bir qaba əkim, onları da görsədim ki, baxın, beləncik çox balaca da olsa yenə bir budaq alındı. Yəqin o da tutar. Tutarsa da lap yaxşı olar. O da böyüyər. Tez böyüyürlər bunlar. Bu məndə lap böyük idi. Sonra nəyisə qurutdum, alınmadı. Baxın, beləncik. İndi o birisini də bir balaca qab gətirim. Onları da ora əkim. İkisini bir yerə kərəm. Sonra hamısını bir yerdə buraları yığışdıraram, göstərərəm. Hə, bax beləncə bir dənə qab hazırladım. Altında dəldim bu. Elə bil ki, butulkanın, Fanta butulkasının zadı qabıdır. Aşağı hissəsini kəsdim. İndi bunların öz torpağından da tökəcəm. Ona görə ki, bunun torpağı bax budur. Bunun, baxın, mən də dedim görəsən bu nəyin kötüyüdür. Bu qədər bunun kötüyü nə ola bilər? Baxın belə. Bilmirəm ki, çox da qəşəng görsənir. Hələlik əkirəm. Nə olduğunu da bilmirəm. Ancaq çox uzun oldu. Gərək biraz yerini hazırlayayım. Sonra bu kərözdüsə də bu qədər bunun necə ola bilər? Baxın belə. Bu da gülə də oxşuyur, nəyə oxşuyur bilmədim. İndi əkəcəm necə olar, nə əmələ gələr. Axırı ki, başqa videolarımda sizlərə də göstərərəm ki, bu hazırlıq aldığım begonyanın yanından çıxandır. Sizlər də baxırsınız, çox sağ olun. Allah sizləri var eləsin. Bizim sizsiz heç bir günümüz olmasın. Ona görə ki, sizlər baxmasanız, maraqlanmasanız, sonra like eləməsəniz, bizim videolarımız çoxala bilməz. İndi bu begonyanı da tən ortaya qoyacaq. Ona görə ki, baxın belə. Bunun da kötüyü var belə bax. Bəli belə. Bunu da əkim, dedim, əllərimi tərtəmiz yuyum. İnşallah. Biraz ya da quru torpaq tökəcəm bu qarışıqdan. Bu da yaxşı torpaqdır. Qarışıq torpaqdır. Özüm hazırladığıma lap rahat oluram. Ona görə güllərinə özüm hazırladığım torpaqlardan tökürəm. Baxın belə. İndi mən bunların yanını yuyurəsim, buraları yığışdırım. Axırda hamısını düzüm, sizə görsəlim. Baxın belə. Bunları hazırladım. Bunu da beləncik əkdim. Buna da heç toxunmadım, gördünüz. Ancaq dibinə biraz torpaq tökdüm. Bunları da əkəndə, baxın, suya qoymuşam, çox gözəl olublar. Yarpaq gözəllər, özə nə qədərdilər, çoxdurlar. İki qabada əkmişəm, biri budur, biri oradadır. İnşallah tutarlar. Hələlik çox sağ olun. Abunə olmağı unutmayın.